Əzizinəm alasan. Əzizinəm alasan. Satasan həm alasan. Satasam ən alasan. Qarabağa əyri baxan. Qarabağa əyri baxan. Qarabağa əyri baxan. Qarabağa əyri baxan. Səni yetim qalasan. Səni yetim qalasan. Okey. Duru çaylar axarlar. Duru çaylar axarlar. Çaya qızlar baxarlar. Çaya qızlar baxarlar. Qarabağa söz deyəni. Qarabağa söz deyəni. Gözünə ağaç soxarlar. Gözünə alxar soxarlar. Alxar yox. Yetim qalasan.